Akşamınız xeyir olsun, əziz həmvətənlərim, əziz qardaşlar, bacılar, xanımlar, evlatlarımız və böyük Londonun yaşayanları. Biz Azərbaycan torpağından sizə ürək dolusu məhəbbətlə salam gətirmişik. Bu günlər Azərbaycan yurdu qara geymişdir. Bizim vətənimizə çox böyük bədbəxtçilik yüz vermişdir. Yüzlərcə oğullarımız, qızlarımız, analarımız, atalarımız vətən yolunda şəhid olmuşlar. Mən rica edirəm, onların ruhunu yad etməkdən ötəri bir dəqiqəlik ayağa qalxasınız. 1 minute silence, please. Xahiş edirəm, əyləşin. Biz bu günləri çoxdandan gözləyirdik və istəyirdik ki, sizin hüzurunuza tam başqa bir şəkildə gələk. Biz istəyirdik ki, Xuraman xanımla, Fidan xanımla və bizim tarımızla, kamançamızla, canımız, ciyərimiz olan musiqi alətlərimizlə, oynayanlarımızla gələk sizin üçün burada şad bir gün keçirdək, Xuraman bir gün keçirdək. Amma çox təəssüf ki, bizim millətimiz indi bu saat qara geymişdir. Ona görə biz 3 nəfər Azərbaycan torpağından buraya sizə təsəlli verməyə gəlmişik. Və istərik ki, siz də bizim dərdimizlə şərik olasınız, bizim bu ağrımızı bölüşdürəsiniz ki, həm sizə, həm də bizə çətin olmasın. Mənim əzizlərim, mən istərdim ki, mən də bu gecəni yeni bir mahnı ilə açım. Buna mahnı demək olmaz. Mən bunu bu günlərdə yazmışam. Bu sözlər, bu musiqi yanvarın 20-sində və ondan sonraki günlərdə həlak olmuş, şəhid olmuş Azərbaycan xalqının, evladlarının ruhundan sizlərə salamdır. Buyur, Chingiz. Düştü belimizi
soranlara salam olsun. Bizim üçün hayır dua kılanlara salam olsun. Hasteyken halimizi soranlara salam olsun. Salam olsun. Kimler durdu gestimize, keder oldu dostumuza. Kimler durdu gestimize, gülle vurdu dostumuza. Namaz üçün üstümüze duranlara salam olsun. Namaz üçün üstümüze duranlara salam olsun. Salam olsun. Hasteyken halimizi soranlara salam olsun. Bizim üçün hayır dua kılanlara salam olsun. Bizi asan bir vecih ile güyanlara salam olsun. Salam olsun. Salam Mən indi sizin üçün böyük şairimiz, sizin kimi qürbətdə yaşayan, qürbətdə doğulan, qürbətdə yazan Məhəmməd Füzulinin sözlərinə bir musiqi söyləyim. Bəstəkarı Süleyman Ələsgərovdur. Pembeyi dağ için un içre nihandır.